Əziz evladım, bu səs yazısını sən yatandan sonra yazıram. Bir az əvvəl oturub kitab oxuyurdum. Birdən özümü çox günahkar hiss etdim. Qalxıb sənin otağına getdim. Balaca əlini yanağına söykəmişdi. Tərdən saçların islanıb alnına yapışmışdı. Səhər məktəbə gedəndə yenə üstünə quşqırmışdı. Üzünü yaxşı yumamışdı. Ayakkabılarında kir, pas içində idi. Elə bozmış kimi səhər yeməyində süfrənin üstünə çay da dağıtmışdı. Bütün bunlar məni əməlli başlı həbslədən çıxarmışdı. Mən işə, sən məktəbə getmək üçün evdən çıxdı. Sən mənə "Yaxşı yol ata" dedi. Mən isə "Sağ ol" demə gəvəzinə düz yeri, belini əymə deyə üstünə quşqurduq. Axşam işdən qaydanda səni küçədə gördüm. Toz torpaq içində uşaqlarla oynayırdın. Ayaqqabularını da bulamışdın. Bu dəfədə yoldaşlarının yanında səni utandırdım. Axşam yeməkdən sonra otağıma çəkiləndə ürkə ürkə yanıma gəldin. Mən isə sərt bir şəkildə nə var, havanı istəyirsən deyə soruşdum. Heç bir şey deməyib yanıma gəldin. Kolları boynuma dolayıb O tiki var, məni beni öptdün. Mənim suyquqluğum, Allahım, sənin o kiçik ürəyinə vürdüyü sevgini dondura bilməmişdi. Hə, evladım. Sən yatandan bir qədər sonra kitab əllərimdən sürüşüb düşdü. Sanki yuxuda idim, oyandım deyəsən, yerli-yersiz qışqırmağı artıq adət etmişdim. Səni sevirəm. Ancaq uşaqurduğun unutmuşdumuşdur. Həmişə sənə böyük gözlə ilə baxmışdımışdı. Ancaq indi sənə baxıram və nə qədər, nə qədər balaca olduğunu görürəm. Halbuki mən səndən çox şey istəmişdim. Həm də lazım olandan daha çox şey. Məni bağışla.